cümastə. Bir keçərkiləçəliyi ilə Qunarik Kerim Hafisə arasında vətən mübarizəsi Şənçi Hafis Evgün Quleyin xatirəsində həftədirmiş. Müsabəbənin final mərhələsi keçirilir. Bismillahirrahmannirrahim. İnna hum kənoməyəyulun. Kəlla Ən yüce təriflərlə, "Əvrā'u stə'ənā, innə lillāhi mincurə" Finalda iştirak etmək hüququ qazanmış 10 iştirakçıdan 5 nəfər musiqilər heyətinin qiymətləndirməsi nəticəsində ən yüksək nəticələr əldə edərək qalib adına qazanıblar. Tədbir iştirakçıları Şəhid Evgün Quliyevin ailəsini və məzarına ziyarət etdikdən sonra qəliblərin mükafatlandırılması mərasimi keçirilib. Tədbirdə iştirak edən Fondun icraçı direktoru Mehman İsmayilov, Azərbaycan İlahiyat İnstitutunun rektoru Aqil Şirinov, Şamaxı rayon icra hakimiyyətinin nümayəndəsi, dini qurumlarla işin təşkilatçısı Rəşad Əliyev, dini qurumlarla iş üzrə Dövlət Komitəsinin Şamaxı bölgəsi üzrə şöbəsinin müdürü Elnur Mehdiyyev Vətən müharibəsi şəhidi Elgün Quliyevin valideynləri, Qafqaz müsəlmanları idarəetməsinin Nəsimi rayonu üzrə qazisi Azərnafiyev, Şamaxı bölgəsi üzrə qazisi Mərhəmmət Mustafaiyev, Şamaxı rayonu Göylər kənd məscidi dini icmasının sədri Babaverdə Allah bəy deyib qəlibləri təbrik edib, onlara gələcək fəaliyyətlərində uğurlar arzulayıblar. Tədbirdə hər kəsin vətən uğrunda canlarından keçmiş şəhidlərimizin əziz xatirəsi yad edilib. Onların ruhuna dualar oxunub. Qalibləri təqdim edirik. 1-ci yer Əliyev Elnur, 2-ci yer Xişezadə Mirzəhəra, 3-cü yer Həsənli Bəhman, 4-cü yer İsmelin Nazir, 5-ci yer Şirinov Şirin. Qalibləri təbrik edirik. Ayşə Şöybəba, Rəşad Aydın, İntiras Şamaxı. m u l